Toy eləyəcək. Amma səndən yox. Mən sənin toyuvu yas mərasiminə çevirəm, sən də bax. 500 nəfər dəvətnamə paylaşır. Bəli, bəli. 500 nəfəri bura hara sığışdıracaq? O qız atıb buran qızıb dövcə eləyəcək. Mən sizin toyunuzu qara gətirim, siz də baxın. Bacanaqlar serialı 5 noyabr saat 21-də. Baş sponsorlar: Min Bərəkət Halal Nemət, Megastore Mağazalar Şəbəkəsi, Leylək Uşaq Bezləri.